Benzinin sıklığın bunlar artık yazırlar. Bizim sahipkarların cibine girirler. Hiç kimde hepsini demir bunlar. Bakı şehrin merkezinde özbaşarılık kaos başarılıp gelir. Samir Gozaev orada rehberlik edir. Ambardar Rıza'yla. Cemaate əzab verirler, əziyet verirler. Her maşından 300 litre əsri vururlar. 40 ton maşından 400 litre. Kanalımıza müraciət edən Şirvan şəhər sakini sahibkar Qurbanxan Dəmirov bildirir ki, Sokar Petrolün yeni rəhbəri Samir Qocayev və onun işçisi Rıza adlı şəxslə birlikdə maşınlardan 300 litr yanacağı əksik vurduqlarını və sahibkarların cibinə girdiklərini deyib. Sahibkar kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə və aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı video süjetdə. Hörmətli cənab prezident, sizi salamlayıram. Bir sahibkar kimi, yaşlı sahibkar kimi, 60 yaş, 6 yaşlı, 50 sahibkar, qatı edərçiyəm mən, sözümü deyən kişiyəm. Siz də sahibkarlar, ulu öndərdən yadigar qalıb, sahibkarların arxa və dayağı. Biz sizə arxanıq, ömrüm boyu mən inanmazdım, belə aspetrol kimi zaflafqa etikəm. Bir məsələ, vacib məsələ var. Toğlu Seyidov adlı Sokar Petrolun uzun illər rəhbəri oldu. Onun negatif hallar çox çıxdı. Mən də o gedən dalcan dalcıma, mən ondan çox vaxta şikayətlər elədim. Düzdür, onu yola saldılar. Mikail Cabbarov cənabları bu Sokar Petrolümün zədə hamısını nəzarətə götürüb. Çox gözəl. Orada bir məqamı mən deməliyəm, vacib məqamı. Bizdə indi bu saat 12-də rayonlardan gedən maşınları Bakıya bıraxırlar. Gecə səhərəcən orada saat 5-əcən mal bıraxılır. Gecə qara, cüzə qara atan məsələləri var. Hər maşından orada Samir Qocayevin ixtibazdan Sokar Petrolün Bakıdan müdürü gəlib. Onun ambardarı var, Rıza. Bu cəmaatı zulüm edir. Nə deməkdir, Bakı şəhərin mərkəzində hər maşından mən 18 ton maşın, 18 mililitr tutur, 250-300 litr əsrik vırırlar. Kimə deyəsən dərdi, orada dərd deməli bir adam yoxdur. Biz Bakının mərkəzində biz söz deyə bilmirik, rayonların göründə nə bərbad gündədir. O Rıza adında təzə ora ambardar qoyublar. Hər maşından bu qədər kəsir. O deyil, invest deyilən benzinin sıxlığı var. Benzinin sıxlığın bunlar artıq yazırlar. Bizim sahibkarların cibinə girirlər. Heç kim də heçsini demir bunlar. Gecə saat 12 birə işləyir Bakının mərkəzində bu Astarıya gedir. Bir Qazaxa, bir Qubiyə. Kimdir orada deyən? Tez doldurub çıxırlar hala. Mən sahibkar kimi, ictimai fəal kimi, 91-ci ilə Ulu Öndəri ideyalarını yaşayan bir aqsaqqal kimi 3-cü qrup gözdən əllər. Düz 40 ildir mən yanacaq sistemində çalışıram. Bu məsələlər çox ciddi məsələlərdir. Bakı şəhərin mərkəzində özbaşarılıq kaos başarılıb gedir. Samir Qocayev orada rəhbərlik edir ambardar Rıza ilə. Cəmaata əzab verirlər, əziyyət verirlər. Hər maşından 300 litre əsri vururlar. 40 ton maşından 400 litre. Bakı şəhərin mərkəzində bunu nətər edirlər? Bunu nədir hüquq mühafizə orqanları bilmirlər? Mən Əli Nağıyev cənablarına böyük bir qatı edəsi kimi böyük ona etimadım var, ona böyük hörmətim var. Bütün o negatif halları aşkarladır və Bakı şəhərin Nizami rayonunda bu işlər cəryan edir. Niyə buna nəzarət eləyən yoxdur? Bir gündə 50 min litr onlar artıq yanacaq saxlayırlar. Demək orada Emin adlı bir satış müdürü var idi, Emin. Onu işdən çıxartdılar bu təzə rəhbərlik. Getdim mən ona Bakıda görüşdüm cənab özlər. And olsun Allah'a. Va bu Mir Mövsüm ağanın cəddinə and olsun, qurban olun bunun torpağına. And olsun bunun cəddinə. Eminlə görüşdüm, dedim Emin nə məsələdir, səni niyə çıxartdılar? Demirdi, axır məcbur ola. Dedi mən 2 milyon 500 litr benzin verirlər mənə. 2 milyon 400 litr də sələrka. Udenlivesi artıq yazırlar. Sayğaclar düz işləmir, cənab prezident. Sayğaclar düz işləmir. Udenlivesi artıq yazırlar, benzini sıxılır. Pirxod, Rasxod, Assatka axşam krasını 50 min litr artıq yanacaq çıxır. And olsun bu kişinin cəddinə. Olanı deyirəm. Mən heçədən qorxmuram mən. 66 il şərəfli ömür keçirmişəm. Olanı deyirəm. Bunu o məcbur elədilər. Bu kişi Emin müəllim işdən çıxartdılar. Məcbur elədilər o kişinə. İndi orada bank işçilərin hamısını gətirib yığıblar. Bankdan nefti bazadan nə əlaqəsi var? Bankı qutarıb dünyanın o başından bu başında. Ona görə burada özbaşlanır, xalq başalı gedir. Hörmətli baş prokuror Kamran müəllimin qəbulunda olmuşam mən burada. Əli Nağıyev cənabları, sizə müraciət edirəm. Bu məsələni yoxlayın. Orada Udenlivesi artıq yazırlar. Maşınların hər birindən 250-300 litr benzin saxlayırlar. Ay cənab prezident, qadoyalım bu məsələlərə baxdır ginar. Bakı şəhərin mərkəzində bu oyun durğuzulur. Samir Qocayev var orada, neftibazan müdürü, ambardar Rıza.
Heç kimdə söz özə birinci sokarın maşını girməlidir. Birinci sort ağ sortu niyə şey qaralar sinifi bu nə deməkdir? Sokarın maşını birinci getməlidir. 3 saat gözləməlisən rayondan gələn maşını. Biri də səs salan kimi şoförü saxlayırlar axıra zulm səhrizi buraxırlar. Kim Bakı şəhərin mərkəzində fəaliyyət göstərir? Nəzarət edən adamı deyə biz ona yığaq qaynar xəttinə deyək ki, ay ki 300 litr benzin əski vurmusan. Xahiş edirəm, indi sürücüm də gəlir, sürücümü də çəkəcək, göstərəcək. Hörmətli cənab prezident, hörmətli Mikayıl Cabbarov, bax bizim sürücümüzdür. Abdullayev İlkin Əhmədoğlu. Bax bu gündə gedir, gəlir, saat 1-in yarısında girir Bakı şəhərinə. Birinci sokar petrolun maşınları girməlidir. Pervisort, iftarosort, tresort, qaralar sinif kimi. Bunları saxlayırlar axıra, ən axıra, sabah saat 3-də, 4-də bıraxırlar. O MBN danışan kimi deyirlər, bura gəlmə, rədd ol burada. Benzindən saxlayırlar. Deyirsən ki, metkası var da maşının, metkasından vur. Hə. Deyir ki, bu nədir budur? Sardır, çıx çölə. Bəli. Olmaz. Budur. 300 litr əski vurur. 300 litr. Mən 17700 litrlik maşın sürürəm, 250 litr mənim malımda mal saxlayır. Heç nə deyə bilmirəm. Başqa burada terminallar var da, çoxan terminallar var. Sabirabadda, Şirvanda, girirəm orada mal vururam. Aparam bura klientlər üçün boşaldıram. Metkası var maşının. Amma sabahsuyun o klient mənə dedi, mənə Bakıdan mal gətir. Mən məcburam ki, o klientin nümayəndəsinin yanıma oturam ki, orada mal aşağı olacaq. Deyirəm qardaş, malı orada aşağı vururlar. Gəl gedək mənə. Deyir elə şey olar, maşının metkası. Deyirəm qardaş, bu da elədir. Bura rədd ol, bura gəlmə deyir. Yed hardan götürsən göt. Bu sokar petrolla başqa biz hara gedərik? Bir dənə odur. Bunlara zulüm eləyirlər. Şofür yazıb gedə bilmir. Mənə deyir ki, bax mən onun rəhbərinə deyir ki, əskik gələcək. Mən nağarəm. Zəfər Ali baş komandan qaldı. Heç yerdə belə şey yox. Kömək elə bizə. Yığışdır bu Samir Qocayevin məsələlərlə Rıza adına. Kömək elə bizə, zulüm eləyir bizə, qardaş. Baş edirəm, kömək elə bizə. Qeyd edək ki, səsləndirilən fikirlərə görə kanalın üç məsuliyyət daşımır və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.